Salam, hər vaxtınız xeyir olsun, Əmlakcity kanalının izləyiciləri. Yeni Yasamalda 77 nömrəli marşrutun sonunda 3 otağlı, 135 kvadrat, skvozno, yel seçən mənzil məhsula çıxmışdır. Mənzilimiz yerləşir 12 mərtəbəli binanın 9-cu mərtəbəsində. Qazı, suyu, işığı daimidir, sənəd çıxarış kupçadır. Hal-hazırda mənzilin giriş hol hissəsini sizə təqdim edirəm. Bura mənzilimizin giriş qapısı. Mənzilimizə daxil olarkən Bəla bir koridor bizi qarşılayır. Sağ və sol tərəflərdə otaqlarımız ayrı-ayrılıqda yerləşir. Xahiş olunur, videonu bəyənib kanala abunə olmağı unutmayın. Mənzil haqqında fikirlərinizi rəy bölməsində qeyd edə bilərsiniz. Başlayaq mənzilimizin ətraflı təqdimatına. Qonaq otağımızı sizə təqdim edim. Geniş ölçüyə malik qonaq otağımız var. Mənzilimiz kəsdə təmir olunub, təmirdən sonra yaşayış olmur. Tavanımız partma tavandan yığılmışdır. Gün qıtan tərəfə baxır, qabağı açıqdır. Mənzilimizin şəhərə görüntüsü. Burada mənzilimiz 38 nömrəli məktəbimiz yerləşir. Mənzilin qabağı daim açıq qalacaqdır. Bina tütünməyə yeri yoxdur. Bura qonaq otağımız. Mətbəximizi sizə təqdim edim. Onda qeyd etdim ki, mənzilimizin hol hissəsində sanitari qovşaqları granit mərmər istifadə odur. Mətbəximiz də həmçinin. Burda geniş mətbəximiz var. Mətbəximizdən eyvanımıza çıxışımız var. Mənzil açarı bizdədir. İstənilən vaxt baxış keçirmək mümkündür. Qiyməti şərt bölməsində qeyd olunacaqdır. Mənzilə baxılıb bəyəndikdən sonra qiymətdə endirim olunub razlaşma oluna bilər. Mətbəx hissəmizi təqdim etdim. Yenidən hol hissəmizi göstərərəm. Holumuzda da tavanımız dartma tavanından yığılmışdır. Sanitar qovşaqlarımız ayrı-ayrılıqda yerləşir. Döşəməmiz istipoldur. Tuş qablımız yığılmışdır. Burda isə mənzilimizin yataq otaqları yerləşir. Mənzilimiz bəylə qeyd etdiyim kimi, gəlçəkən, skvasnoy mənzildir. Bura mənzilimizin uşaq otağı. Uşaq otağına, yəni uşaq otağı olmasına baxmayaraq, geniş ölçüyə malikdir. Mənzilin ümumilikdə kvadratı böyük olduğu üçün otaqlar da normal, geniş otaqlar alınmışdır. Burda mənzilimizin digər yataq otağı, yataq otağımızdan eyvanımıza çıxışımız var. Videonu izləyin, kanala abunə olmağı unutmayın. Nəsə sual yaranarsa, buyurun müraciət edə bilərsiniz. Əgər sizin də satışda mənziliniz varsa, satışını və çəkilişini təşkil edə bilərik. Mənzil haqqında bir daha ümumi məlumatı qeyd etdim. Mənzilimiz yerləşir Yeni Yasamalda 77 nömrəli marshrutun sonunda. 12 mərtəbəli binanın 9-cu mərtəbəsində 135 kvadrat skvoznoy yel səkən mənzildir. Mənzilimizin sənədi kupçadır, ipotekası təsdiqlənmiş deyil. Mənzilə rahat ipoteka sala bilərlər. Mənzil naqdsatlı kreditlə satılmır. Nəsa sual yaranarsa, buyurun müraciət edə bilərsiniz. Videonu bəyənib kanala abunə olmağı unutmayın. Sağda aşağıda abunə ol düyməsini sıxaraq bunu həyata keçirə bilərsiniz.